Salam, mənlər müəlliməsinlə Elşad Əliyev və Elşən Quliyev müəllimlərin deməli biyologiyadan qiymətləndirmə vasitəsi, 7-ci sinif canlı orqanizmlərin öyrənilməsi, ibtidai və ali sporlu bitkilərə variant beynin izahını paylaşacağım. Başlayaq. 1. Sual işarəsinin yerinə nə yazılmalıdır? Üzərində qamətlər əmələ gəlir, rüzgarətlər var və tallomdur. Başlayaq elə tallomla. Tallom nə deməkdir? Tallom o deməkdir ki, orqan və toxumaya malik deyil. Orqan və toxumaya malik deyil deyirsə, deməli biz ümumiyyətlə bilirik ki, yosunlar ümumiyyətlə orqan və toxumaya malik deyil və ali sporlu bitkilərdən isə ilkin cücərtilər, yəni protal və proteoma talloma malik deyil. İndi biz baxırıq variantlara baxanda burada ümumiyyətlə deməli yosunlardan variant yoxdur. Burada ali sporlu bitkilərə aid belə deyək də hissələr qeyd olunmuşdur. Üzərində qamət əmələ gəlir deyirsə, deməli bu cins nəsildir və tallomdur. Üzərində qamət əmələ gələn tallom, yəni cinsi nəsil və ilkin cücərti bu protaldır. Yəni cavabımız A bəndi. Və rizoidlər varmı? Bəli, tamamilə doğru deyə tallomun rizoidləri də var. Cavab A bəndi. 2. Müşahidə zamanı toplanan məlumatlar əsasında irəli sürülən mülahizələrin doğruluğu təsdiqlənir. Eksperimentlər. Yəni mən müşahidə aparıram, ətraf mühitdə nəyəsə baxıram. Sonra bunu təsdiqləmək üçün hansısa bir eksperiment aparam. Hə, sən demə, həqiqətən də bu beləymiş. Bu adlanır eksperiment. Məsələn, mən belə deyək də, inəyim var həyətimdə. Görürəm ki, bu inəyim, misal üçün, bir həftədir daha çox su içir. Və görürəm ki, bunun belə deyək də, süd vermək qabiliyyəti artıb, südün miqdarı artıb. Bu oldu müşahidə, sadəcə gördüm. Daha sonra mən bu inəyin suyunu özüm könüllü şəkildə artırıram. Yəni, əvvəl ona, misal üçün, süd qarşısında, misal üçün, 3 vedrə su verirdimsə, qabına tökürdümsə, indi artıq 4 vedrə, 5 vedrə tökürəm və baxıram ki, inək bunun hamısını içdi. Və həqiqətən südün miqdarı daha da artdı. Bu artıq adlandı eksperiment. Mən ora nəsə belə deyək, müdaxilə elədim. Bu oldu eksperiment. Bəli, əvvəl müşahidə eləmişdim, daha sonra bunu eksperimentlə təsdiqlədim. 3. Verilmiş variant diaqramda verilmiş diaqramda əks olunan canlıların daxil olduğu aləmlər üçün ortaq olmayan xüsusiyyətləri seçin. Bu heyvanlar aləmidir, bu da cöbrəklər aləmidir və bizim ortaq olmayan xüsusiyyətləri soruşur. Plastid bu ortaq xüsusiyyətdir. Yəni, belə deyək, necə ortaq xüsusiyyətdir? Heç birində plastid yoxdur. Sonra ehtiyat qida maddə glikogendir. Bəli, bu ortaq xüsusiyyətdir, doğrudur. İri vakuollar bu ortaq xüsusiyyət deyil. Niyə? Çünki cöbələkdə vakuol var, heyvanda isə vakuol yoxdur. Qalın hüceyrə divarı bu da ortaq xüsusiyyət deyil. Niyə? Çünki cöbələkdə hüceyrə divarı var, heyvanda hüceyrə divarı yoxdur. Və heterotrof qidalanma və bu isə yenə də ortaq xüsusiyyətdir. Burada plastik niyə qoymamışıq? Plastik ortaq xüsusiyyət deyil. Yəni 1, 3, 4 cavabımız olacaq. A, növbəti 4 nömrəli testə baxırıq. Quş mamırının 30 qutucuğunun yaranmasında neçə qamət iştirak edir? Quş mamırı iki evli bitkidir. Bir dişi bitkinin üzərində bir dənə qutucuq əmələ gəlir. Yəni bu bizim gövdəmiz, bunun üzərində yarpaqlardır. Bu əgər dişi bitkidirsə, burada mayalanma prosesi baş verəcək və buradan bir ayaqcıq və bir ayaqcığın üzərində bir dənə qutucuq inkişaf eləyəcək. Bir qutucuğun inkişaf etməsi üçün burada bir dəfə mayalanma prosesi baş verməlidir. Yəni bir yumurta hüceyrəsi, bir spermatozoid olmalıdır ki, burada bir dənə zigot və buradan da bir qutucuq inkişaf eləsin. Yəni bir qutucuğun əmələ gəlməsində iki qamət iştirak etdi. Bu bizə deyir ki, 30 qutucuğun əmələ gəlməsində neçə qamət iştirak edir? 30 vurulsun 2 bərabərdir 64 ise. Devam edirik. 5. Cədvələ əsasən doğrudur. Birinci şəkildə göstərilən laminariya, ikinci şəkildə göstərilən isə bizim üçün erkək qışını göstərir. X qonur yosundur, bəli, tamamilə doğrudur. Y yalnız heterotrof yolla qidalanır, xeyir, yanlışdır. Bitkilər aləmindən yalnızca ağac sümükçəni, latreya və yaxud da qızıl sarmaşıq bir bitkinin üç tane adı var. Bu bitki heterotrof yolla qidalanır, qalan bütün bitkilər avtotrof və yaxud da avtotrof eyni zamanda heterotrof olan qidalanır. Bu da demək heterotrof bitkilərdir. Xlamidomonada və həşərat qidalanan bitkilərdən söhbət gedir. Yəni Y-imiz yanlışdır.
Bu nə deyir? Nəsil növbələşməsi vardır. Bəli, tamamilə doğrudur. Laminar bitkisində ilk dəfə nəsil növbələşməsi yaranmışdır. Sonra baxırıq, cinsi nəsli protaldır. Bəli, doğrudur. Qızın cinsi nəsli protaldır. Sadə yarpaq, bəli, yarpaqlar sadədir. İki qat lələkvaridir əslində. Ona görə biz buna belə deyək də, sadə deyə bilmərik. Sadə deyə bilmərik. Çünki iki qat lələkvari elə mürəkkəb yarpaqdır. İxtisaslaşmış orqanları vardır. Bəli, tamamilə doğrudur. Yəni kök, gövdə və yarpağa malikdir qıjılar. Deməli, baxırıq nəyə? X-ə aiddir. Daha doğrusu 1-ə aiddir. X və Z. X və Z doğrudur. Bizdən də doğruları soruşur. X və Z. X və Z. Aha. Elə 2-yə də aiddir. X və Z. Deməli, cavabımız olacaq elə 5 D bəndi. Devam edirik. 6. 6. Şəkildəki bitki aid olmayan xüsusiyyətləri seçeneğini burada ekşi qışı görürük. Biz cinsi nəsil protonemadır. Bəli, aid deyil cinsi nəsil, çünki protaldır. İlk cücərtisi üzərinə qamət əmələ gəlir. Bəli, bu variantımız doğrudur. Yarpaqlar spor əmələ gəlmədə rol oynayır. Bəli, bu da doğrudur. Bütün kök növlərini çap etmişdir. Xeyr, yanlışdır, çünki əsas kök yoxdur. Yeraltı orqan şəkil dəyişməsi vardır. Bəli, kökümüz sol gövdəyə malikdir. Bizə aid olmayanlar soruşursa, deməli cavabımız olacaq 1 və 4 A bəndi. 6 A. Devam edirik. 7. Süngər nədir? Buz vakum mamırıydı. Ona süngər də deyildi. Çünki daha çox o səs toplayırdı. Amma su toplama rolunu oynayan hüceyrələr neçə növ vejetativ orqanda rast gəlinir? Demək, su toplama rolunu oynayan hüceyrələr ümumiyyətlə mamırlardan söhbət edirsə, mamırlar həm gövdəsi, həm də yarpaqları vasitəsilə su toplayır. Yəni iki tip vejetativ orqanda. Çünki ümumiyyətlə kökləri yoxdur. Mamırların gövdə və yarpaqları var. Onlar da hər ikisi su toplama qabiliyyətinə malikdir. 8. Şəkildə əks olunan ali sporlu bitkilərə aid ortaq xüsusiyyətlər deyil. Deməli, birinci göstərir burada bizə quş mamırı. İkinci göstərilir sfagnum mamırı. Baxaq görə hansı xüsusiyyətlər ortaq xüsusiyyətlər deyil. Yetkin bitkidə rizoidin olması. Bəli, bu ortaq xüsusiyyət deyil. Çünki sfagnum mamırının rizoidi yoxdur. İki növ vejetativ orqanın olması. Bu, hər ikisi üçün xarakterikdir. Çünki hər ikisinin gövdə və yarpağı var sadəcə olaraq. Avtotrofik qidalanma. Bəli, yerdə mamırların hamısı avtotrofik olan qidalanan organizmlərdir. Hərəkətsiz ekşəç qamətlər. Xeyr, bu doğru deyil. Çünki, deməli, ekşəç qamətləri hər ikisində de hərəkətlidir. Spermatozoid adlanır. İlk cücərti üzərində cinsi hüceyrələrin yaranması. Xeyr, bu da aid deyil. Çünki cinsi hüceyrələr yaranır. Yetkin bitki üzərində, ilk cücərti üzərində deməli, cinsi hüceyrələr yaranır. Bu, qıjı kimilərdə cavab olacaq D bəndi. 1, 4, 5. Davam edirik. 9. Qatır quyruğunun yaz zoğları, generativ zoğlar hesab olunur. Yaz zoğları, generativ zoğlar hesab olunur. Ona görə ki, qamət əmələ gəlir, xeyir, spor yaranır, fotosintez edir, budaqlanır, kökümüz oradan inkişaf edir. Qamət əmələ gəlir, xeyir, qamət əmələ gəlir, bayaq dedik, qıjı kimlərin hamısında qamət əmələ gəlir. Deməli, ilkin cücərtidə spor yaranır. Generativ nə deməkdir? Əslində, generativ biz öyrənmişdik ki, çoxalmağa xidmət edən, əslində daha dəqiq isə cinsi çoxalmaya xidmət edən orqanlar, ali toxumlu bitkilərdə adlanır degeneratif orqanlar. Amma bu ali sporlu bitkidir və burada generativ zoğ hesab oluna bilər deyə bilərik spor yarandığına görə, yəni da çoxalmada iştirak etdiyinə görə. Amma təbii ki, sporla çoxalma qeyri-cins çoxalma bir növüdür. Cins çoxalma deyil, qeyri-cins çoxalma bir növüdür. Və yaxud da orada sporlar əmələ gəlir meyoz bölünmə ilə. Bəlkə buna görə biz generativ zoğ adlandıra bilərik. Deməli, nömrə 10. Yetkin sfagnum və quş mamırı üçün ortaq xüsusiyyət deyil. Deyil, soruşur. Hər ikisində içində vejetativ orqan var. Bəli, tamamilə doğrudur. Hər ikisinin sporundan proteinə əmələ gəlir. Bəli, bu da doğrudur. İnkişaf sikilləri eynidir. Hər ikisi rizoida malikdir. Xeyr, sfagnum mamırının rizoidləri yoxdur. Hər ikisində ekşəç qamətlə hərəkətlidir. Bəli, doğrudur. Hər ikisi ali bitkidir. Bəli, doğrudur. Cavab olacaq 10 S bəndi. 11.
Her birinde 10 ədəd hüceyrə olan 10 spirocira sapında neçə ədəd nüvə saymaq olar? Spirocira yosunu sap şəkilli yosundur. Substrata yapışmır, suda asılı vəziyyətdə yaşayır və onun hər bir hüceyrəsində həm xromatoforu var, həm də nüvəsi var. Hər birində 10 ədəd hüceyrə varsa və 10 ədəd də spirociramız var. 10 vur 10 bərabərdir 100. Yəni 10 dənə spirociramıza toplam bizim 100 dənə hüceyrəmiz var. Hər hüceyrəmizə yerə deyirik. Həm nüvəsi var, həm də nədir bunun adı? Xromatofor var. Ona görə cavabımız olacaq 100. Yəni burada müəllim bizi yazıb əslində bu testdən çaşdırmaq istəyib. Çünki biz bu tip məsələlərdə ULOTRIX-də bir dənə o sonuncu hüceyrədə nüvə və xromatofor yoxdur deyə qeyd edildi. Test nömrə 12. Çox illik çöçümsova mariç ot bitkisidir. Çox illik çöçümsova mariç olan ot bitkisidir. Deməli burada ümumiyyətlə biz gedirik hara? Qış ikmilərə gedirik. Çöçümsov gövdə, çünki bölmənin adı ümumiyyətlə ibtidai və ali sporlu bitkilərdir. Ali sporlu bitkilərdən də mamırlarda çöçümsov gövdə yoxdur, qış ikmilərdə var çöçümsov gövdə. Meşə və bataqlıqda adətən nəm torpaqlarda yaşayır. Çöçümsovdan iki tip soğuk əmələ gəlir. Və sonra bizim üçün artıq cavab kifayətdir. İki tip soğuk əmələ gətirən hansıdır? Qatır quyruğu, yaz soğuğu və yay soğuğu. Deməli cavabımız A bəndidir. Davam edirik. 13. 13. Şəkillə bağlı verilmiş fikirlərdən hansı yanlışdır? Deməli, hansı yanlışdır? Deməli, bizə burada göstərir. Ehtiyac qışının inkişaf sikli göstərir. Bir yetkin bitkimizdir. 2. Burada bizim üçün protal göstərilmişdir. 3. Də burada deməli sporun inkişafı göstərilmişdir. Sonra 4. Də isə artıq zigot göstərilmişdir. Çünki baxın, burada birləşmə prosesi baş verir, mayalama baş verir. Yəni, artıq zigot əmələ gəlir. 4 ziqotdur. Baxaq. 1. Sporofit nəsildir və sporları yarpaqların alt çətinə yerləşir. Bəli, tamamilə doğrudur. Düzdür. 2. Torpağa rizot ilə birləşir. Bəli, elə rizot ilə biz burada dışarıda görürük. Doğrudur. 4. Qamətlərin birləşməsindən yaranır. 4. Bəli, ziqotu qamətlərin birləşməsindən yaranır. Tamamilə doğrudur. Elə birləşmə prosesi burada aydın şəkildə görsənir bizim üçün. 1. Saçaqlı çöp sisteminə malikdir. 1. Bəli, 1. Saçaqlı çöp sisteminə malikdir. Çünki çöp sisteminde əsas çöp ümumiyyətlə yoxdursa, demək bu mütləqdir ki, saçaqlı çöp sistemidir. Doğrudur. Və 3 cücələr heç bir cinsli protala əmələ gətirir. Xeyr. Deməli sporumuz cücəlir və protala əmələ gətirir. Doğrudur, amma protamız bir cinsli deyil, iki cinslidir. Sonra 14. Laminariya və Ulotrix-də oxşar xüsusiyyət deyil. Ortaq xüsusiyyət deyil. Deməli, cinsi və qeyri-cinsinin çoxalma. Bəli, hər ikisi cinsi və qeyri-cinsinin çoxalır. Doğrudur. Avtotrof qidalanma, bəli, dedik ki, artıq biz bayaq da dedik ki, bitki aləmində bircə də nümayəndəmiz avtotrofdan qidalanır. Yəni, hamısı avtotrofdan qidalanır. Yəni, laminariya qonur yosundur, doğrudur. Çünki orada yaşıl pigment xlorofillə bərabər digər pigmentlər də var. Amma nəticədə yaşıl pigment yenə də var. Orada fotosintez prosesi baş verir. Yəni, avtotrof qidalanma baş verir. Çoxalmalarında cinsi və qeyri-cinsi nəslin növbələşməsi. Hə, bu orada xüsusiyyət deyil. Çünki növbələşmə yalnızca baş verir laminariyada. Ulotrix-də isə cinsi və qeyri-cinsi çoxalmanın baş verilməsi ətraf mühit şəraitindən asılıdır. Yəni ətraf mühit əgər əlverişlidirsə qeyri-cinsi, əlverişsizdirsə artıq orada cinsi çoxalma baş verəcək. Cavab olur 14-də C bəndi. Davam edirik. 15. Düzgün olmayan fikri seçin. Qış ikmilərdə çöçümsov yeraltı orqan şəkil dəyişməsi. Bəli, doğrudur. Gövdənin yeraltı şəkil dəyişməsi tamamilə doğrudur. B bəndi yetkin halda mamırlar qametofit nəsildir. Bəli, yetkin mamırların üzərində cinsi görünməyəcək. Ona görə qametofit nəsildir. Doğrudur. C mamırların qutucuğu sporofit nəsildir. Bəli, məhz içərisində sporlar inkişaf edir. Demək bu sporofit nəsildir. Tamamilə doğrudur. Sonra qıcılarda protal spordan inkişaf edir. Bəli, bu da doğrudur. Spor inkişaf edərək qıcılarda protal, mamırlarda isə proteomanı əmələ gətirir. Mamırların proteoması zigotdan inkişaf edir. Xeyr, yanlış deyirik. Biz deyə bilərik dedik ki, artıq qıcılarda protal, mamırlarda isə proteoma spordan inkişaf edir. Zigotdan isə inkişaf edir mamır kimlərdə ayaqcıq və ayaqcığın üzərində qutucuq. Cavab olacaq. Y bəndi düzgün olmayan fikri bizdən soruşurdu. Növbəti 16. Verilənlərə əsasən X-in yerinə yazılmalıdır. Zooloji, morfoloji, botanika, biofizika bunlar hamısı nədir? Biologiyanın sahələridir. 16. S bəndi. Devam edirik.
17. Şəkildə hansı yosunu və onu necə çoxalması verilmişdir? Şəkildə verilmişdir laminaria yosunu, Lotrex yosunu və bu Lotrex yosunda cinsi çoxalma müşahidə olunmuşdur. Çünki biz burada qamətlərin birləşməsini görürük, düzdür mü? Yəni, müxtəlif Lotrex yosunlarında qamətlərə gəlir. Hüceyrələrdə və onların birləşməsi varsa, demək bu cins çoxalmadır. Lotrex və cins çoxalma B bəndi. 18. Doğru kəsişmələri seçin. Doğru kəsişmələr. Deməli, biz burada görürük quş mamırı bitkisini. Quş mamırı bitkisində iki növ vejetativ orqan, bəli, tamamilə doğrudur. Yəni, gövdəsi var, yarpağı var, kökü yoxdur. Rizoid, bəli, quş mamırı da rizoidlərdə var, tamamilə doğrudur. Hərəkətsiz erkək qamətlər, xeyr, yanlışdır, çünki erkək qamətləri hərəkətlidir. Spermatozoid adlanır. Proteinema qamətə əmələ gətirir. Xeyr, yanlışdır. Qamətə əmələ gəlir. Yetişim biçim üzərində bax burada. Burada mayalama proses baş verir və ayaqcıq üzərində də qutucuq inkişaf edir. Doğru, yanlışdır. Yanlışdır, yanlışdır. Düzgün variantımız olacaq. 1 və 2, yəni D bəndi. İndi belə deyək də, soruşaq ki, biz ilk baxışda nə bildik ki, bu quş mamırıdır? Axı burada biz 2 dənə qutucuq görmüş olduq. Qutucuğun formasına görə. Baxın, gözü quş başına oxşuyur. Sıvaqlı mamırıdır isə qutucuq dəyirmi formasındadır. Yumrudur yəni. Sadəcə yumrudur. 19. 19. Ümumi hüceyrələrin sayı N olarsa, yosun Lotrex'tir. Yaşıl hüceyrələrin maksimal sayı. Deməli, Lotrex yosununda əgər N sayda hüceyrə varsa, orada yaşıl rəngli hüceyrələrin maksimum sayı N minus 1 olacaq. Yəni, sonda olan bircə dənə hüceyrəmizdə xromatofor olmayacaq. Yəni, cavabımız olacaq B bəndi. Növbəti, xloroplastlara rast gəlinmir. Rast gəlinmir. Ali bitki hüceyrələrində, niyə görə rast gəlinməsin xloroplastlara? Rast gəlinir. Kaktusun gövdəsində, eləməz kaktusun gövdəsində xloroplastlar var, yarpağında yoxdur. Çünki yarpağı tıçana çevrilmişdir. Kaktusun yalnızca gövdəsi fotosintez edir. İbtidai bitki hüceyrələrində, bəli, bu doğrudur. Çünki ibtidai bitki hüceyrələrində xloroplast yox, xromatoforlara təsadüf olunur. Tənəffüs prosesi gedən hüceyrələrdə ağzımızda qalsın, fərq eləmir. Hüceyrə istəyir, xloroplasta malik olsun, yəni istəyir fotosintez etsin, istəyir etməsin. Əgər bu canlı hüceyrədirsə, orada mütləq şəkildə tənəffüs prosesi baş verməlidir, baş verəcək. Oksigen qazı ifraz edən hüceyrələrdə, yəni oksigen qazı ifraz edən elə burada yenə yəni fotosintez vurğulamaq istəyir bizim üçün. Bu da yanlışdır. Təbii ki, burada da biz xloroplastlara rast gələcək. Cavab olacaq C bəndi. Növbəti 21. Şəkildə əks olunan yosuna aid edilməz. Aha, deməli, şəkildə bizim üçün görsənir. Deməli, bizə şəkildə göstərilir fokus. Aha, deməli, bizim üçün fokus göstərilir. Xromatoforda yaşlı pigmentlərin olması. Bəli, tamamilə doğrudur. Yəni, bayaq dedik ki, siqonur yosun olsun, siqırmızı yosun olsun. Orqanizmində fərqli rəngli pigmentlər ola bilər. Amma xromatoforda tək şəkildə yaşlı pigment olacaq, yəni xlorofil olacaq. Xromatoforda qonur pigmentlərin olması. Bəli, deməli, burada qonur pigmentlərimiz də olacaq. İxtisaslaşmış orqan və toxumalar, təbii ki, bu ibtidai bitki olduğu üçün orqan və toxumalar olmayacaq. Şaxələnmiş talon, bəli, gözlə görürük ki, talon şaxələnir və suda həll olmuş oksigen tənəffüs yosunların hamısı suda həll olmuş oksigen tənəffüs edir. Hamısı deməyən daha təkcə əksəriyyəti, çünki bir ədəd yosunumuz var, bir hüceyrəli plevrokok, hansı ki bu dibçəklərin dibində yaşayır, yəni torpaqda yaşayır, nəm torpaqda yaşayır, o atmosfer oksigeni tənəffüs edir. 22. Deməli, quş mamırı sıvağının və erkək qıcı üçün ümumi sayılmaz. Qamətlərin ilk hüceyrədə yaranması. Bəli, doğrudur. Çünki quş mamırı bəzi fəqli mamırında qamətlər yetişkin bitki üzərində yaranır. Elə A bənd olacaq. 23 sayıları bərabər olan Olotrix və Xlamidomanadın qamətlərində 40 ədəd qamçı sayılmıştır. Sayıları bərabər olan Olotrix və Xlamidomanadın qamətlərində deməli qamçı sayı eynidir. Hər ikisində 2 ədəd qamçı var. Normal mayalanma baş verərsə, xlamidomanadanın maksimum neçə ziqotu qışlayar? Deməli, cəmi 40 ədəd qamçımız var. Bir ədəd qamətdə 2 ədəd qamçı olur. Ona görə biz 40 ədəd qamçını bölürük 2-yə. Bərabərliyi deməli bizim 20 dənə qamətimiz var.
Düzdürmü? Ve bize deyir ki, Ulusyuks ve Xlamidomanada da qamətlərin sayı bərabərdir. Bizim cəmi 20-dən qamətimiz varsa, deməli 10 qamət Ulusyuksun payına düşür. 10 qamət Xlamidomanadan payına düşür. Normal mayalanma baş verərsə, Xlamidomanadanın maksimum neçə ziqotu qışlayar? İndi baxaqca, Xlamidomanada neçə qaməti oldu? 10 dənə qaməti. Və bizdən ziqotu soruşur. Bir ziqotun əmələ gəlməsi üçün iki qamətin birləşməsi lazımdır. Yəni, iki qamət birləşir, mayalanma prosesi baş verir, bir dənə ziqot əmələ gəlir. Yəni, əgər iki qamətdən bir ziqot əmələ gəlirsə, bəs 10 qamətdən neçə ziqot əmələ gələcək? Cavabımız eləyəcək 5. Növbəti neçə baxırıq biz? 25. Ha, 24. 24-ə baxırıq. Quş mamırının 10 qutucuğunun yaranmasında neçə qamət iştirak edir? Quş mamırının bir geçim bitki üzərində bir dənə qutucuğumuz olur, yəni bir ayaqcığın üzərində bir qutucuğun əmələ gəlməsində 2 qamət iştirak edəcək. Demək ki, 10 qutucuğun da əmələ gəlməsində 20 qamət iştirak etmiş olacaq. Növbəti 25. Venn diaqramında X-in yerinə verilənlərdən hansıları yazmaq olmaz? Olmaz bizdən soruşur. Qatır quyruğu bitkisində yazılığı və yayzoğa görə hansıları yazmaq olmaz? Budaqlanmır. Yanlışdır. Çünki yayzoğu budaqlanır. Budaqlanır. Yenə də yazmaq olmaz. Çünki yayzoğu budaqlanır. X-i yenə yazmaq olmaz. Avtotrofdur. Buna yazmaq olmaz, çünki yazıqı heterotrofdur. Heterotrofdur, xeyr, çünki yazıqı avtotrofdur. Sporofit nəsildir. Bəli, hər ikisi sporofit nəsildir, çünki gametofit nəsil onun protalıdır. Çökmə soldan inkişaf edir, bəli, hər ikisi çökmə sol gövdədən inkişaf edir. Demə 1, 2, 3, 4 olacaq bizim düzgün variantımız. Növbəti davam edirik, 20. 6. Udduğu su ilə birlikdə çətisi 80 qram olan quş mamırının öz çətisi neçə qramdır? Quş mamırı öz çətisindən 4 dəfə artıq sudur. Yəni, əgər x miqdar quş mamırının öz çətisidirsə, 4x miqdar su olacaq. Bərabər olacaq 5x. İndi bizə deyir ki, udduğu su ilə birlikdə çətisi 80 qram olsun. Yəni, bax, bu 5x-imiz udduğu su ilə birlikdə 5x-imiz bərabərdir 80 olarsa əgər quş mamırının öz çətisi neçə qramdır? Quş mamırının öz çətisi isə x idi. X-imiz də bərabərdir x. 50 niyə yazmışam mən burada? 5x bərabərdir 80-dirsə, x bərabərdir, x bəs qəşəng olmadı, x bərabərdir, k yazaq, k da buradan bərabərdir, 80x bölünsün, 5, x-lər ixtisar olunur, 80-i 5-ə böləndə bərabərdir 16. Növbət davam edirik. 27. Uyğunluğu müəyyən edin. Deməli, bir, qonur yosundur. Porfira qırmızı yosundur. Fokus qonur yosundur. Deməli, 1-ə yazırıq B-ni qonur yosundur. Qonur yosundur və laminariya qonur yosundur. Qırmızı yosun, bəli, porfira deməli qırmızı yosundur. Sonra ulva yaşıl yosundur yazırıq D-yə və filiofora da demək qırmızı yosundur yazırıq Y. 1 B-si, 2 A, Y, 3 D bizim olur düzgün cavabımız. Növbəti və sonuncu situasiyamız qaldı. Sizə təqdim olunan situasiya diqqətlə oxuyun və burada verilmiş məlumatlardan istifadə edərək 28-30 sualın tapşırığı yerinə yetirin. Müəllim Əsmərə şəkildəki əks olunan yosun haqqında təqdimat hazırlamağı tapşırmışdır. Əsmər təqdimat hazırlayıb bioloji dərsində təqdim etdi. Demə burada göstərilən xlamidomanada bitkisi və onun cins çoxalması, çünki biz burada mayalama prosesini müşahidə etmiş olduq. Cins çoxalma, xlamidomanada və cins çoxalma. Bu bitki nə üçün ibtidai sayılır? Xlamidomanadadır, çünki onun orqan və toxumaları yoxdur. Buna görə də ibtidai sayılır. Yəni, ən azından burada biz bir hüceyrə olduğunu belə ayrı çıxdı müşahidə edirik. Demə bu ibtidai bitkidir. 29. Bu bitkinin optimal şəraitdə 5 ziqotunun yaranmasında iştirak edən qamətlərin fərq eləmir yoldaşlar. Yalnızca örtülü toxumlu bitkilər çıxmaq şərti ilə, yəni orada da düz ziqotun əmələ gəlməsində 2 qamət iştirak edəcək. Fərq eləmir. Harada ki, artıq ziqot, yəni mayalama prosesi demək istədim, amma baxın, burada ziqot soruşur. Fərq eləmir. Harada olur olsun ziqot deyirsə, bir ziqotun əmələ gəlməsində 2 qamət iştirak edəcək. Deməli, 5 ziqotun əmələ gəlməsində də 10 ədəd qamət iştirak edəcək. Tapdıq qamətin sayını 10. Və sonda əmələ gələn fərdlərin sayını hesablayın və bilirik ki, biz
Deməli, yosunlarda zigot mərhələsində qışlayır. Zigot mərhələsində qışlayır. Sonra əlverişli şərait olan, yəni artıq ovulyasiyadan da bu zigotdan yetkin fərdlər inkişaf edir. Yəni daha doğrusu əslində birinci spora mərhələ gəlir, qamçılı və ya qamçısız sporlara mərhələ gəlir. Ondan sonra isə artıq həmin sporlardan yetkin fərdlər inkişaf edir. Yəni nəticədə zigotdan əmələ gələn istəyir bu zool spor olsun, istəyir qamçı spor olsun, yetkin fərdin sayına bərabər olacaq. Və sonda mərhələlər fərdlərin sayını hesablayın. Bir zigotun daxilində baş verir meiyoz bölünmə əmələ gəlir. Orada sonda 4 dənə əgər bu xlamidiya adapsa zoospor əmələ gələcək. Çünki qamçılıdır. Burada da baxın görsənir zigotdan zoospor qamçılı sporlara əmələ gəlir. Bir zigotdan 4 əmələ gəlirsə, 5 zigotdan da əmələ gələcək. 4 vur 5 bərabərdir 20 yeni fərd, yetkin fərd və s. Bu da 29 və 30. Əks olunmuş sxemə əsasən mitoz və meiyoz bölünmələrin baş verdiyi mərhələləri müvafiq rəqəmlər göstərin. Aha, deməli burada baxırıq biz nə? Bayaq burada dedik ki, 29-cu testdə dedik ki, zigotun daxilində baş verir meiyoz bölünmə. Yəni bu bələdiyyətdə canlılar aləminin bir istisnadır ki, zigotun daxilində meiyoz bölünmə baş verir. Baxın, bu hissədə qamətlər birləşir. Birləşmə prosesi zigot əmələ gəlir. Zigot qalın qabıqla örtülür, qışı keçirir suyun altında və havalar isindən artıq əlverişli şəraitdə zigotun daxilində baş verir meiyoz bölünmə və 4 ədəd qamçılı spor, yəni zoospor əmələ gəlir. 5 5 bizə göstərir. Meiyoz bölünməni 5 meiyozdur. Bizdən birinci mitoz soruşmuşdur. Mitoz bölünmə isə baxın burada 2-də baş verir mitoz bölünmə, 3-də artıq qamətlər suya tökülür. Və qamətlər əmələ gəlir mitoz bölünmə nəticəsində ümumiyyətlə bitkilər aləmində bütün nümayəndələrdə qamətlər bilavasitə əmələ gəlir mitoz bölünmə nəticəsində. Yəni burada məsələ 2-də baş verir mitoz bölünmə. Deməli 2 mitoz, 5 meiyoz. Hesab bu qədər yoldaşlar. Növbəti video izahından xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Əgər video izah bəyəndinizsə bəyənməyi də unutmayın. Növbəti izahlarda görüşənə dək uğurlar.